Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalına baxırsınız. Kratos, Atrey və God of War seriyasının davamı. Az öncə əslində videoda qeyd edə bilmədim təəssüf ki bu hissəsini, çünki unutmuşdum video yazmağı, qoşmağı. Video yazanı qoşmağı bu hissi. Bizə Mimir maraqlı bir temadan danışdı, bəhs elədi. Dedi ki, Jormungand dedi ki, oğlanı elə bil tanıyıram, yəni Atreyi, balacanı. O da deyir ki, mümkün deyil, axı nətər tanıya bilər. Mimir də deyir ki, hə, düzdür, mümkün deyil, amma ola bilər ki, hələ baş verməmiş bir hadisə haqqında danışır. Deyir, nətər yəni? Deyir ki, əfsanəyə görə Ragnarok başlayanda Thorla Jormungand başlayacaq qırışmağa və dünyəvi ağac titrəyəcək və titrəyən vaxtı Jormungandı keçmişə atacaq. Ya gələcəyə? Məncə keçmişə. Və beləliklə Jormungand uşağı ardansa tanıyacaq. Maraqlıdır, çox maraqlıdır. Heç nə başa düşmədim əslində. İndi sizə deyəndən sonra başa düşdüm ki, heç nə başa düşmədim. Aha, bu məbəddə dedilər ki, sizin üçün nəsə önəmli, fərqli bir şey hazırlayırıq. Yeni planımız var. Aha, nə planınız var, nə istəyirsiniz? Çəkiclə, daşla sizin üçün düvəq elədik. Cücələrin əfsanəvi zirehini. Bizə 3 əfsanəvi material lazımdır əlavə olaraq. Nədə o, deyə bilmirəm. Hələ xəbərimiz yoxdur. Мы должны найти для тебя части легенды. Ага. Я уже нашел король Мацагнир. Это все знают. Но когда он пошел искать третью? Ага. Aşağıdakı rəyləri oxuyursunuz, sənə sən material tapmalıyam, üçündən ikisini tapmışıq, ya yox, ya tapacaq. Biri qalıbdır. Oppa, Konunskart giriş daşı verdi bizə. Çox qəribədir. Deyir ki, üçüncü əfsanəvi materialın yerləşməsi filan yerdədir və həmən yerin daşını verib bizə açarını və deyir, nə qəribədir, həmən daşın üstündə sənin adın var. Nə? Mənim adım nə gəzir orada? Yüksək konsey, Valkyörlərin konseyidir bu, konsertidir, konseyidir nədir? Bu nədir? Kral çox yaşa. Ora mən necə gedim bəs? Buradan. Qəribədir. Çox qəribədir. Ya, mən ora necə gedim? Bax, burada nöqtə göstərir, buradan. Bu, qayıqla gediləsidir bura, buraya qədər. Haa, qayıqla getməliyik, yaxşı. Hədəflər, gözdə, cücələr, kral çox yaşa, bunu işarən qoy. Yaxşı, çox qəribə bir vəziyyət yarandı. Dedi ki, get filan yerə, filan yerdən nəsə götür, sənə əfsanəvi zirək cəldəcəyik. Gedək görək, əfsanəvi zirəkləri nədir bunların? Amma birinci bizə qayıq lazımdır. Qayıq haradadır? Qayıq buralarda varmı qayıq? Buralarda saxlamışıq qayıq. Atrey, bura. Hə, ata. Yəni, burada qayıq yoxdur. Çünki buradakı qayıqlar hamısını apar... Ah! Burada qayıq var. Mən bu qayıqı bura qoymamışdım axı. Deyək, sevindim Brokla qardaşı birləşdilər. Deyək, indi daha çox mənə qıcıq eləyirlər. Daha çox qıcıq eləyirlər buna. Yaxşı, burada qabağa dümdüz... Yox, dümdüz yox, biraz sola. Düz ilanın quyruğu tərəfə. Ya, yox. Hə, Mimir başlayır öz həyat hekayəsini danışmağa. Daha doğrusu, davam edir danışmağa. Oy da, nə zor da ilan. Gözdə görün, burdan düz, hə, burdan. Buradan daşın yanından bura. Deyəm, bir dən yuxarı qalxaq görə. Yuxarıda görürsünüz, nəsə, kimsə dayanıb. Dənə baxaq görə, orada nə var. Orada bilirəm ki, şeylər var. Yekə kasalar var. Kasaların içində də
Но он счел это предательством. Бах, düşmür. Давай я тебе попозже расскажу. Не düşmür ki bu. Bu niye düşmür ki böyle? Bak, E düyməsi yoxdur. Bir dənə baxa görə o bir tərəfdən qaldıra bilirik bunu. Daha doğrusu sala bilirik. Mənə çünki maraqlıdır. Hər dəfə burada... Gözü görürüm, bu tərəfə. Hər dəfə bura gəlirəm. Aa, bu tərəfə o tərəfdən getməliyəm, hə? Baldurun əjdahasıydı. Və sən onu öldürdün, mənə xilas eləmək üçün. Əsıl qəhrəmancasına deyir. Ya, mən ora necə gedə bilərəm ki? Çox qəribədir. Əslində, məbədi fırlamaqla gedə bilərəm. Burası məbədi fırlamaq lazımdır mı? Nəysə, cəhənnəm olsun məbədlər, onların dəmirləri, qapıları. Aha, o tərəfə orada olmuşuq. Yadınızdadır, oradan zorla canımızı qutardıq. Daha doğrusu, qutara bilmədik. Bir isə öldürdülər, ondan sonra qutardıq canımızı. Oh, damcı. Damcılardan hələ qalıbmış. Götür görüm. Bu nə damcısıdır? Sevindim əslində damcı tapdığımı. Çox zor bir şeydir bax. Ancaq müsbət. Şans. Şansımı artırdı 2%. Hə, qəşək. Olmayan şey. Yəni, bura olmamışıq. Burada yəni damcı varsa burada olmamışıq. Deməli, burada yuxarıda da olmamışıq. Bir dənə yuxarı çıxaq görə yuxarıda nə var. Mənə çox maraqlıdır şəxsən. Hop elə. Elə baxıram, mal kimi dayanıb. Hop elə buradan. Məncə məbədin qabağına çıxırıq, hə? Düz tapdım. Hoppan da. Məbəd yox, bax bu qapının qabağına. Ayda. O, sandıq. Aha. Deyəm, məbədin qapısı buradan açılır. Məbəd deyil, bu giriş. Hoppa, kimsə bizi gözləyir burada. Aha. Hə, bunu öldürməliyəm, xeyri yoxdur. Oh! Oh! Bunun zirəhinə zada bax. Bunun zirəhinə zada bax. Hə, bax bu nə idi, bax bu nədə almışıq, bax bu güc. Bu gücü aldıq. Ayda güc deyil, tilsim. Tilsim. Oy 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 bunlardan. Həmən o tilsimi qoşmuşuq. Tilsim nə gücü verir bilmirik də yəni. Oh! Oh! Bu nə hərəkətdə? Bir bu qədər. Və salam. Təcrübə. Bu nədir? Yolçu zırhı parçası. Dəhşət yolcu qaniməti. Yaratıq külliyyəti güncələndi. Bu nədir? Yolcu şampiyon. Aha. Nəysə, maraqlı hekayə danışır. Hə, yandır. Türün manqalı. Kabab pişirməyə babat. Aha, orada. Tez ol. Yandır damıq. Kvekia, Aysok. Denəməyə dəyər. Dəyənə, nə Kvekia? Bura gəl. Bu nədir bəs? Bu açılmamışdı. Uyda, mən indi fikir verdim. Bu daşlara vuranda canımız dolur sırazı. Bu runları daha öncə görmüşük. Amma belələrini oxuya bilmirəm. Başa düşmədim. Oradakını oxudu. Buradakını oxumadı. Aaa, bu gəlgin ki, o bizim tapmadığımız dünyanın... Daha doğrusu, bir dənə dünya vardı, onu açmaq üçün 4 dənə peçat lazımdır. Biz üçünü yığmışdı. Yəqin o dünyanı açmaq lazımdır sonra. Gəlin burada qayd eləyək əvvəla. Qayd eləyəndən sonra davam eləyək. Çünki burada adətən biz ölürük. Və bunun içindən rəqib çıxmağına çıxacaq. Çünki bu qara rəngdə idi. Oyda, canavarlar, canavarlar. Heç xoşuma gəlmədi. Neçə dənə sal orada. Amma gözdə görmür. Deyəsən, bunlar deyəcək rahat. Oh. Deyən, o birisini saldıq.
Ha, o birisi oradan düştü, öldü. O birisi öldü. Koş. Bunu ancaq belə. Ən yaxşı yolu budur bunun. Burası belə də can azap var. Buna bax. Buna bax. Oh, oh, oh. Oh. Hop. Qılınç hanı bax. Bu hara ilişib? Ha, bu belə gücümüz də var ha. Nə zor da bu. Ha, qəşək. Vəsio. Bundan iki dənə idi. İkincisi hanı bəs? İkincisi nətər öldü? Diyarların tozu. Neyse, bunlarla dalaşmağı öyrəndik. İkincisi ara getdi bunu. Nətər öldü? Heç fikir vermədim. Nətər tez öldüsə? Görmədim. Yəqin oradan dağdan aşağı düşdü. Aha. Bunu tapdıq. Bu burada. Buradan aşağı düşək, davam elə yolumuza. Ah! Oh! Deməli, xiyya-xiyya səslər çıxanda belə çıxır ki, Odinin gözləri var yaxınlardasa. 16 dənəsini öldürmüşük. Hələ çoxdur. Ayda, bir də fikirləş ki, adamlar var. 51 dənəsini bir-bir tapıb, axtarıb, tapıb, öldürür də yəni. Nə bilim, məndə səbir çatmaz ya, onları bir-bir yığıb öldürməyə. Ya bir dənə fikirləş də sırf xəritəni açırsan, gedirsən onu axtarsan ancaq. İşkəncə olar konkret. İndi bəlkə kimisi üçün işkəncədir, kimisi üçün əyləncə. Kral kovuğu. Cücələr yenə hansısa mədənə apardılar, eləmi məni? Onda belə çıxır ki, bu bölümdə də cücələrin tapşırığını yerə yetiririk. Tak, özürlü sayın. İz pustoty vaznik pervy velikan Emir. A, ilk div yarandı boşluqdan Emir, ondan sonra da bütün dünya yarandı. Bütün canlılar. Və Emir sən hekayən qalacaq yarımçıq. Hop. Hop, hop, hop. Necə cücələrin evi yoxdur burada? Daha doğrusu cücələr. Cücələrin şeyi postu. Mən ona cücə postu deyirəm. Cücə postu yoxdur burada. Necə? Həmişə girişdə olurdu. Ooo, bura nə qəşəng yerdir belə. Yenə açıqlıq. Yenə açıqlıq olanda daha ləzzət eləyir. Nəinki basırıq mağaralar. Aha, gördüm. Burada nə var? Nəydi bu? Pul 500. Xıf. Uyda, ilanın burasını görməmişdi heç. Sağ görüm. İndi bizim getdiyimiz yer nədir bilmirəm. Əslində yazmışdı, demişdi da unutdum. Cücələrin nə bilim nəyinin yeridimi, nədimi, kralının yeridimi? Ya hansısa bir yerdir, hansısa ki kral yerini bilirdi amma gedib götürə bilməyib xəzinəni. Və cücələr bizim üçün əfsanəvi zirək düzəltmək istəyir. Yəqin dastani daha doğrusu. Yəqin ki sarı rəngdə zirəkdir. Yaxşı olsa geyinəcəm, yaxşı olmasa saxlayacağım, satmayacağım. Cücələrin əziyyətini yerə vurmuyor. Cücə kralına eşq olsun. Motsagnir adlı. Motsagnir. Yaxş. Motsagnir kimdir? Motsagnir. Yaşayır sağdır Motsagnir. Oh, cücələrin postu. Konunsqarda xoş gəlmişsiniz. Deyən, sən də tapşırığın var bizə. Deyən, mən bunu yaşay elədim ki, bu mənə lazım deyil. Aç görüm. Ha, hazırlıq olduğunuza. Aha. Nəysə, deyir, cücə kralının orada hoqqalarından sonra yaxşı şeylər qalıbdır. Yəqin ki, deyəcək ki, onlardan gətir bizə. Ya, yox. Yox, prosta danışdırdı bizə xiyar. Deyən, gəlin bu tilsimi dəyişək, mənə bu daha lazımdır, daha vacib, yox, daha lazımlıdır. Niyə? Çünki o zamanı dayandıra bilir, inanın ki, zaman dayandırmağa kömək eləyir. Oho, yenə əcdaha. Amma... Oba, əcdaha. Yaşayan əcdaha. Sevdim, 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 əyləncəli bölüm olacaq. O qraş da əyləncəli bölüm olacaq, çünki əcdaha ilə dalaşacaq.
Daha da sadece daha geri çakmak var birinci. Sadece birinci buraları dağda. Oh. Aha. Gel bura gel. Buna tilsim eləməyinə bak bunun. Tilsim eləməyinə bak bunun. Nənəsindən bir iki dənə trikol öyrənib gəlib mənə burada. Digit. Dur deyə bir dənə də zərbə qoymadılar bizə. Oh, Odin'in gözü. Dəmliyir orada. Aha. Aha, aha, aha. Bir dəfə belə bir şey yaşam... Oh. Bir dəfə belə bir şey yaşamışam deyə elə də qorq... Oh, oh, oh. Elə də qorxulu gəlmədi bu dəfə. Xatırlayırsınız, elflərin dünyasında sandığın içindən çıxdı. Oh, bu nədir? Əfsanəvi. Yox. Material verdi mənə. Bir dənə də nəsə işarə verdi. Deyən, Odin'in gözünü qoy, öldürün burada. Ba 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 ba. Belə eləmə də. Şo. Şo. 17-ci Odin gözü. Aha. Ba belə eləmə də. Hə. Sonra belə gedə bilərik. Buradan düşməyə onsuz da yer yoxdur. Buradan düşməyə yer yoxdur. Hə, kuru qurmalıyam prosta. Hə, pisə, başa düşdüm. Burayla kuru qurmalıyam sadəcə. Maraqlı nə var orada? Oy, nə? Nə, nə, nə? Gözlə də görmürsən, mən orada mənzərələrə baxıram. Baxıram. Bir get. Get çim-çim elə. Bunlar nəsə çimməkdən xoşu gəlmir. Suya düşən kimi ölürlər. Aha, mən onu attım suya. Yəqin ki, çay onu aparacaq o tərəfə. Bizə lazımlı yerə. Biz də sonra oradan götürəcəyik. Deyir ki, deyir ki. Ha. Чего-чего? А, дерьмо. Магия в драконьем дерьме? Да. Ага. Очень мощная. Мимир зарафат элер, изах элейцем. Кафу, дейр Мимир сэннен эйлэнир атэй. Темая бак. Дейр ки, cücələrin kralı o, Motal дейк, да билмирам, адына там ядымда сахламадым. Cücələrin kralı Motal əjdahaları yığırмыш. Və bir əjdaha tutmayıb da, yəni çoxlu əjdaha tutub. Çünki Mimir də onu deyir ki, əjdahanın... Hə, uşaq dedi ki, yəqin zirək üçün lazımdır. Mimir deyir, hə, deyir. Əjdahanın hər bir hissəsi çox qiymətlidir. Məsələn, dişləri, qəlpədi nədir, o, nə bilim, dərisi. Hətta deyir, poxu. Əjdaha poxu da önəmli şeydir, dəyərlidir. Sonra da başladı gülməyə, deyir, çox moşnu sehir var. Əjdaha poxunun. Gözlə, sən nəsən? Düş görün bura. Hət düşmədin. Yaxşı. Abişim, əjdaha poxu da dedi. Çox vacibdir. Çox dəyərlidir. Bak, gördünüz, canım doldu sırası. Mən bunu hələ indi fikir verirəm. Mən bunu hələ indi görürəm. Gəl görüm. Buna zəifdir. Yüngülvari düşmənlərdir, nədir? Bunların yanında olan əjdaha nə olacaq? O da fıflo bir şey olacaq. Gəl görüm. Zor. O, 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 o. Bunları da belə məhv eləyək. Mən də dedim, güclü rəqiblər gələcəyinə bu dəqiqə. Ona döşə, ona. Döşə. Qəş, uf, nə moşnu şeydir bu. Sö. Sö, bu qədəm. Gözlə, indi mən görəsən, ora necəsə gedib. Ora necə keçirəm? Hə, ora o birisi tərəfindən keçirəm. O birisi tərəfə də yolum yox tələk. Bunu belə. Bu arada bizim açdığımız şeyə hara gedib düşüb?
Ничего себе тут вход. Ого, дверная попад girişi var. Материалы для легендарной брони наверняка особенные. Efsanevi zirehçi materiallar yəqin qeyri-adidir. Стоит этих усилий. Ümid edirəm ki, efsanevi. Zirehlər dəyər buna nədir? Aha. Atrey, тебе я верю. Легенде нет. Atrey, sənə güvənirəm ama efsaneyə yox. В общем, sözün canı o. Sözün canı odur ki, deyir, ümid edirəm ki, bu elədiyimiz zibillər hamısı əfsanəvi zirəkdən ötürü dəyər. Burada nəsə var? Yox. Burada bu var. O, polunu doldurdu, qəşək. Bu nə dala? Ah! Bunlar ancaq belə. Ağır artreliya ilə birbaşa sırazı da yəni. Döşə bildiyin qədər döşə. Döşə Atrey, döşə! Döşə! 1, 2, 3, qopar. Qəşək. Qoy kənara səlqəli şəkil. So. Biz buradan gəldik, hə? Bax, burada daş lazımdır bizə. Hansı ki, yəqin su ilə axıtdığımız daşdır, nəzərdə tutur. Oo, mən başım qarışdı tamamilə. Burada yol var, o tərəfdən də giriş. Mən başım tamamilə qarışdı. Burada külək var. Bu heç, bunu bildim. Bunu bildim. Bunu aç buradan. Əslində biz ya missiyaları keçməyə tam vaxtında başlamışıq. Niyə? Artıq küləkləri götürə bilirik. Bu qırmızı mavi sarmaşıqları aça bilirik. Odinin qapılarını aça bilirik. Yəni belə deyim, aça bilmədiyimiz hər şeyi aça bilirik. Ona görə də tam vaxtıdır. Aha. Başa düşdüm. Küləyi buradan götürüb ora aparmalıyam. Başa düşdüm. Çatdıra bilərəm mi? Yox. Çatdıra bilmərəm. Gəlin birinci bura keçim. Bura keçim. Görün buralarda mənim bilmədiyim nə var. Aha, orada qapı var. Qapı üçün gəlirik, deməli. Yaxşı. Qapı üçün gəlirik gəlməyinə. Bildim orasını. Uyda, bura nə dala? Biz hara gəldik, çıxdıq. Neyse, çaşbaş qaldım ya. Yaxşı, bura aparmalıyıq. Bura aparmaq üçün mən oradan ora inanmıram ki, çatdıram bunu. Onun yerdə arada yəqin hardasa nəsə bir şey var. Görəsən elədi mi? Görəsən elədim ala. Yenə düşünmək lazımdır. Düşünmək lazımdır ki, harda nə eləmək olar bu barədə. Gözlə, gözlə, gözlə. Bir yana ətrafa bax. Buralarda bəlkə hardasa yaşıl şey var. Aaa! Başa düşdüm. Bu nədir bu arada? Bu canlı deyil. Aaa! Ay, içinə mən bəxtimə bax da. Təsadüfən daşa vurdum, daş oyandı. Aha, qəşək düz mənə vurdu da bu. Davay da, qarnını çıx... Diyan. Dalaş da. Bu nədir, ruh tükətən? Qədim, hə. Buna rusca qədim deyirlər. Rus tərcüməsində. Burada ruh tükətəndir. Gət görüm gözü gözümə. Davay, davay. Döşə bunun mədəsindən. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2... Ah, çox qurtardı.
Gözde, gözde. Bir kursa gidey. Oh, oh. Hapisteydi he. Neyse de yaxşı. At bir de, bir de at. Bir de at mədəni. Ay yox, belə eləmək olmayacaq. Belə getməyəcək bu. Gəl bura. Fil filo. Bunu ancaq belə. Ey, zundur. Mən bəxtimədir. Bak gördünüz, bir dənəsi dəymədi də. Öl elə. Pis görünürsən. Canın azlar görünür ama əsəb oldum bütün. Aha, nədir? Ben mavi. Sox. Cibibə. Əsas bu ürəklə materiallardır əsas. Əsas oradakı material idi. Əsas ürək de sözü burada işləyir də. Əsas bunun ürəyidir. Ən bahalı material bunun ürəyidir. Deməli tema nədir? Biz bura bu daşı qoymalıyıq gətirib. Ki oradakı körpünü açaq. Sonra da o yaşıl küləyi aparaq o bir tərəfə. Onun üçün də bizə nə lazımdır? Bizə lazımdır ki daş gəlsin harasa buralara. O birisi tərəfdən daşı gətirir. O birisi tərəfdən qapı açıqdır. Deyən qapı buradan aça bilmirik. Dəqiq. Çünki məntiqsiz oldu nəsə. Bura gəlməyimiz. Qapı buradan açılmır. Yox. Deməli qapı o birisi tərəfdən açılır. Qapı o birisi tərəfdən açılır. Suya saldığımız o mavi daşı gətiririk bura. Körpünü vururuq və oradakı qapı açılır. Yəqin ki qapı arxasında yaxşı bir sandıq var ki bu qədər bizi işlədir. Ona görə də yəqin ki biz bunu eləyəcəyik. Sadəcə həmən o mavi daş hara gedib. Götür görüm mavi tax. Mənə maraqlıdır mavi daş hardadır. Belə gedə bilərik. Mavi daş hardasa buralarda qaldı yolda. Gərək izləyərdi o daş hara üzür gedir. Lazım idi onu izləmək əsrində. Bu tərəflərdə. Bir dən baxaq görək ümumiyyətlə onu harda salmışdıq biz. Üzü üzə hardan gəldi, hara getdi. Yəqin ki ilişib hardasa onu vurub salmalıyıq. Ki davam eləsin. Aha, burada olmuşuq. Ah, orada bir dənə daş var. Bu iş. Ora nətər düşürlər bəs. Deməli burada olduq o tərəfdə. Daşı buradan saldıq. Daş üzə-üzə getdi. Getməyib, orada ilişib qalıb dana. Aşağı düşməliyik. Deməli ora necəsə keçməliyik. Keçəndən sonra daş oradan götürməliyik. Həmən keçdiyimiz yerdində. Aha. Oğraşdı bu cücələrin poxuna gəldim mən düşdüm də. Elə də rahat yer deyil elə. Oğraşdı elə yerdir ki heç nə bilmirəm də hara gedim, necə gedim, hansı ardıcıllıqla gedim ki sonra düz olsun hər şey. Gəlin birinci əjdaha tərəfə gedək. Əgər əjdaha ilə dalaşa biliriksə, birinci əjdaha ilə dalaşaq. Biraz qızışaq da belə. Sonra da yer altı yerlərlə gəzərik. Ya əjdaha ilə qırışmaq olmayacaq. Bəlkə də əjdahanı prosto sərbəst buraxırıq. O da ola bilər bu arada. Bilmək olmur. Aha, buradan keçid yoxdur. Buradan da keçid yoxdur. Balta qayıt görüm. Hə də buradan qayıtmışdıq. Hə. Düzdür, düzdür. Bax görürsüz, buradan biz gedə bilərik sola. Sola getdik, orada bizə əl vermədi. Sağa gedirik, əjdahanı öldürməyə. Düzdürmü? Hə, düzdür, əjdaha tərəfdir. Gəl görüm. Gəl görüm. Gəl görüm bura. Yəcə bunlar o qədər döşəmişəm, dayı. Bilmirəm bunlara nə reaksiya bildirim də, bunlara nə rəy bildirim. Aha, birinci gəlin belə. Əjdaha hansı tərəfdə idi? Əjdaha o tərəfdə idi, bu tərəfdə. Qırmızı sandıq görürəm. Qırmızı sandıq üçün bunu salaq, su azalır.
Bunu əslində intuitiv şəkildə elədim, heç bilmədim, yəni heç... Bunu avtomatik elədim. Gördüm orada nəsə qırılır, dedim yəqin suyu salmaq üçündür. Səviyyəsinin suyu. Və... Kef ola ki, həmin o daşla əlaqəli ola bu su. Prosta material. Prosta material. Buradan sola var yol, bir də sağa. Aha, bu tərəfin qapısı bağlıdır. Getməliyik əjdaha tərəfə, deməli sağ tərəfə. Gedək sağ tərəfə də heç bir şey. Mənə nəfə... Oy. Oh. Ah. Gəl görüm. Aha, yuxarıda da kimsə var. Bu belə yaxşı şey olmadı axı bu. Gəl bunun arxasından döşəyək, masaj eləyək bunun arxasını. Yuxarıdakını görəm belə öldürə biləcəyim. Yox, boynuz çatmır. Amma Zataba bunu vura bilir elə. Yoxsa qırılmır? Elə qırılmır, elə bildim daş qırılır. Aha. Buz şey, sehri. Buz sehri mənə çox tatın bu dəqiqə. Çünki mən ikinci dəfə bunun başına çıxmaq istəyirəm. Ay, döşə. 1, 2, həbsə öldü. Məhz bunu niyəsə balta ilə öldürür həmişə. Halbuki bizim 2 dənə əfsanəvi qəşə qılıncımız var. Material. Aha, hanı o şey? Həbda. Aha. Bir dənə də. Şo. Tardı. Deyir onlara göstərdiniz. Bu yenə mədəni deyil Mimir. Biz göstərdik, deyir siz göstərdiniz. Day demir, biz göstərdik. Aha, indi əsas məsələ nədir? Belə xəritələrdə əsas taktika nədir, strategiya nədir? Birinci ərazinin coğrafiyasını öyrənmək lazımdır. Nə harda yerləşir, nisbi yerləşmə, hündürlük nə idi? Allah, coğrafiya dərsi deyil. Nisbi yerləşməni tapmaq lazımdır ki, nə harda yerləşir. Aha. Birinci bilmək lazımdır, hə, yəni nəyə nisbətən yerləşir ki, ona uyğun çıxıb düşək qalxaq. İndi bax, məsəl üçün burada bunu salmalıyıq ki, bir də buradan rahat düşüb qalxa bilək. Düşək, aşağıda burada nəsə varmı bizim görmədiyimiz? Biz buradan gəldik, yəni biz haradan gəldik? Biz buradan gəldik, bu burada yemək yiyirdi, başımıza çırptı yeməyini. Buradan belə, hə, yuxarı qalxmalıyıq. Belə mağaraya yol varmı? Yox. Belə yol varmı? Yox, ancaq buraydı yol. Hə, pisə başa düşdüm. Deməli, yeganə yolumuz buradır, burayla da gedirik. Gedək burayla. Orada bir dənə nəsə var idi, onu da götürüm. O da buradandı. Bax, burada. Götür görüm. Pul. Düzdür, qəpik quruşdu, amma yenə də. Buradan belə, gedək əcdaha bizi gözləyir. Görsə, səbirsizlənir, o da qışqırır bayaqdan. Bax, oh, gəldi əcdahan yanına. Oh, bununla dalaşmaq var, Regin ateşi nədir? Regini bağlayan şeyləri aç. Aha, 3 dənə yer açmalıyıq ki, ora açılsın. Yaxşı. Gedək. Daha bizim həyatımıza onsuz da şey olacaqdır. Həyatımıza oturacaq. Biz bunları qırana qədər. Mən ümidlənirdim ki, əcdaha bizə kömək eləyəcək, biz ki onu azad eləməyə çalışırıq. Dostlar, əcdaha nə qanır bax, əcdaha nə qanır, biz ona kömək eləyirik, yoxsa öldürməyə gəlmişik. Aha, zəhləm gedir, bir də bunlardan zəhləm gedir. Düzdür, şey kimi deyil bunlar. Bunlar biraz şirindir, pişiyə oxşuyurlar biraz. Biraz əsəbi yerin altında yaşayan pişiyə oxşuyurlar. Amma şey kimi deyirlər də bunlar, o sehirbaz, cadı kimi.
Bu bir, iki. O bilse de orada stoyş eliydi, ne varırdı. Aha, ikincisini de kırdık. Bizim arkamızda neydi kaçan? Ha bu. Yer altı pişikdi, çubuşdu, nədi? Vidi nə yoxşuyur? Bu da iti oxşuyur pişiyə. Bir baxır, of. Uf, haradan hara, halal olsun sənə. Aha. Daha bizə nax kömək elədi, məlum məsələ. Bu bunu vura bilmir də, indi gəl. Ayda, bunu onların başına sala bilərdin. Loxa, əmimə. Gözlə, bu aşağıdakını. Bu bizə qoymur. Aha! Digit! Aha. Zəhləm gedir də bunlar. Oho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 h
Gel görün bura. Bir de gel. Bir öl. Oh! Oh! Bunlar niye böyle bunlar arda çok? Gel görün bura. Bunlar niye belədilər ey? Buna bak. Buna bak. Bak konkret mənə qarşı bir dəqiqə çox pis cındırıq eləyirlər də. Əjdaha bir tərəfdən, bunlar bir tərəfdən. Buna bak. Nə dəydi başından? Di get. Di get. Bizim düşmənlərimiz güclüdür. Kratos'un canı yarıya düşəndə sıraca deyir bizim düşmənlərimiz güclüdür. Deyəm bura haraydı? Hə bura həmən yol idi, açdıq. Qəşəng qısa yol açdıq. Qaça bilsək rahat qaça bilək deyə. Bu bir. Buradan qalxırıq. Buradan düşmək üçün də bu. Aha, səbir ol, xilas eləyəcəm səni. Sonra da döyəcəm. Çünki sən çox bahalı materialsan. Bir dənə bunu götür görüm o nədir oradakı. Patlat görüm. Bu işləmir. Bu oyun bizə ipucu verdi əslində ki, bunu bura attın. Heç nə olmur. Amma bunu biraz yuxarı attın. Sonra da F vur ora. Gördünüz? Qapı açıldı. Ya oyun bizə onu deyirdi ki, yəni elə eləyə bilərsiniz. Və qapı açıldı eləmi? Hə. Gözləyirəm qapı hara açıldı. Aha. Gəl qayıt görüm. Qəşək. Nə qəşəşəy də bu? Nə qəşəldə? Təbii ki, ondan qutarmırdı da. Bir dənə belə yan. Torpağın altına gedirdi, qoymadıq. Uf, nə babat qopartdıq. Həh. Bir dənə bu qaldı, eləmi? Tak, yaddan çıxarmamaq lazımdır, geri qaydacaq. Çünki geridə nəsə qalıb. Əjdahanın yəqin sonuncu daşı oralarda bir yerdədir, amma mən bura gəldim. Qaldır, görün bura haranın açarıdır. Aha, orada o var. Burada bu tərəfə keçid varmı? Yoxdur. Deməli, kuru qurmalıyam, məcbur. Aha. O belə. Hoppa. Dedim də sizə belə səslər çıxaranda bilin ki, haradasa Odinin gözü var. Oxu görüm, nədir bu? Tez oxu, tez oxu. Mənə də maraqlı idi. Deyinə qoy, mənə də maraqlı olsun.
Aç görüm. Aç görüm gündəliyi. Konunsgardli Regin. Regin əjdahanın adıdır. Tıpkı Vehidurgardli otur gibi Regin Konunsgard'ın baş bekçisi olarak atandı. Ara sıra zincirlerini kırmaya uğraşsa da görevini büyük bir gururla yerine getiriyor. Yıldırım gibi nefesi son derece tehlikeli olsa da yalnızca gururunu ifade etme şekli. Ancak ejderha muhabbetlerinin haftalık bakımı sırasında dikkatli olun. Regin nefesini üzerinde kullanmaya çalışacaktı. Bunu bir saldırı olarak düşünmeyin. Yalnızca biraz vakit öldürmeye çalışıyor. Oradan hemen kaçtığınızdan emin olun. Çünkü sizi öldürecektir. Regin'in varlığı Alfheim kara elflerinin çektiği söylentileri tümüyle uydurmadır. Kral Mötzsöngir daha önce defalarca yaptığı gibi bizi her türlü yaratıktan koruyacaktı. Evet, bunların hiçbirine inanmıyorum. Ben de inanmıyorum. Deyir ki, o əjdaha çok məşhur əjdahadır ve ben başa çıka bilmirəm. Eğer bu cücələrin dünyasıdırsa, cücələrin şəhəridirsa, cücələrin özü hanı? Tutata hu, ölüler var, cücələr yoxdur. Aa, şeydi bu. Qara elf, yenə. Özü də yekəsi, buna bax. Hara getdi bu? Əjdaha indi bizə kömək edir, yoxsa ona? Tobanki da, ha, Tobanki da. Çıxıram aşağı, Tobanki da. Buna bak, koymur döşeyi. Koymur tutak. Koymur, kaçır. Döşek. Bir de iki tane udarımızı blokladı uğraş. Oy, ağrıdır de. İncitti, incitti. Sen öyle incitti ki. Aha. Deyirəm de bu əjdaha bizi. Buna bak, buna bak, buna bak, buna bak, buna bak. Mən belə şey eləyə bilirəm, gözlə görüm. Aha, yenə əjdahanın nəfəsi. Oh, oh! Oh! Oy, nə baş ver? Əjdaha cındırdı, bax, konkret əjdaha cındırdı, bax. Elədiyi cındırıqdır da, ona bax. Ona bax. Bak bu ne hərəkətdir bax. Mən o kərtənkələni azad eləməyə gəlmişəm. Bu döşür elə bayaqdan. Buna bax. Gəl bura görüm hələ. Gəl bura görüm. Hara getdi? Gəl bu tərəfdə dalaşaq. Gəl. Gəl bizim məhlədə dalaşaq. Gəl. Döşə döşə onu atır ey. Döşə. Oh! Oh! Bu çok güçlü değil bu qara elf. Biz bununla belə dalaşırıqsa bu əjdaha ilə necə eləyəcəyik? Götür görün bunu. Lazımlı daşdı bu. Aha, aha. Aha, 3 tane daş lazımdı bizə. Birini topladıq. Sona yaxın Mötzsöngir özün qərbə aparmağa başladı. Niyə? Dvergardirə görə. Həmən o... Aha, əfsanəvi cüzə kralı itibdi. Vivaldi belə bilmədi harada. Vivaldi, Ivaldi. Ivaldi kimdir bu arada? Ivaldinin əfsanəvi zırhı var bizdə resepti, amma düzəldə bilmərik hələ ki. Deyir ki... Düş görün buradan. Deyir ki, Mötzsöngir, Motal deyir ona kısaca. Motal sona yaxın özün başladı qərəbə aparmağa. Çünki əfsanəvi zirehin iki hissəsini tapmışdı. Üçüncünü tapanmamışdı. Yəqin ona görə baş xarab olmuşdu. Yaxşı. Yəni, indi əcdahanı azad eləmək lazım ki, sonra basıb çırpa bilək. Ya da ki, çırpmadıq, nə bilim, kim bilir. Aç görüm. Hə, yaxşı, gəl. Gel maskanı qır. Oh, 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 maskayla güləşir. Nə gün desən, hə?
Все? Гащай ждаха, да. Гащай. İlan bir çiçeğe bir hop getdi. İlan bir çiçeği öldürə bilər onu. Qüdrətinin pulu. Qüdrətlinin pulu. Destansı Efsun. Kratosun sağlığı kritik səviyyə indiyində küvət niteliyini artıran avantaj yüksək olasına etkinləşir. Reginin ateşi tamamlandı. Diana o hara uçdu? Mən elə bilirdim ondan dalaşacağıq biz. Amma dalaşmadı, uçdu getdi. Ha, kurtarılan əjdaha. Aaa, cəmi 3 dənə əcdaha xilas eləməliyəm və ikisini eləmişəm artıq. Qəşək. 47 min xalımız var, amma xərcləməyə heç nəyimiz yoxdur. Bundan ortalama 5 min götürsək, 15 min, 15 min də burada, 60 min. Nə? Mən riyaziyyatıma nə olub? 15 min burada, 15 min burada, 30 min eləyir. Deyən, bax burada yer yoxdur. Siz əfsanəvi daşlarımız var, yer yoxdur qoymağa. Cücələrin kralının 2 dənə daşını götürmüşük, 3-cü daşı lazımdır bizə. 3-cü daşı amma necə götürəcəyik? Mənə çox maraqlıdır. 3-cü daşı nətərsə götürməliyik. Nətərsə yolu var. Gəlin bir dənə buranı təzdən quru quraq. Burada heç nə itirməmişik ki gözdən. Buradan belə getdik. Təzdən qayıtdıq. Burada da bu var idi. Buradan belə... Buradan belə. 3 tane daş lazımdır bizə. Aslında biz indiden... Yox, indi girə bilmirik. Yoxsa girə bilirik. Qobidən baxın. Ha, 3 tane daş lazımdır. İkisini qoyduq. Birini daha doğrusu. Bu da ikincisi. Açılmadı. 3 qapı lazımdır. Aha, 3 açar lazımdır. Üzr istəyirəm. 3 açar. Aha, bu bunlara təsir eləmir axı, mən buna niye əziyyət çəkirəm? Bax, bax, olmadı. Olmadı axı. Olmadı axı. Olmadı, bax, olmadı, olmadı. Qəşək. Can ver görüm. İndi kimsə döşəyəcək. Olan canım da əldən gedəcək. Aha. Siz niyə belə töküldünüz? Gəlmirdiniz, gəlmirdiniz, tökülməyə başladınız. Xeyr ola. Yəqin iki dənə açar dalbadal elədim deyə elə oldu. Nice. Ev yox. Uf. Di get. Di get. Di get bala, lazım idi sənə. Oturmuşdun da o biri dünyanda. Düşmən burada güclüdür. Güclüdür güclü olmağını. Güclü deyil, daha çox sayla gəlib tuturlar adamı. Aha, üçüncü daş lazımdır. Üçüncü daşımız da yoxdur. Üçüncü daşın yerini bilirəm, amma ora necə çatmaq lazımdır, onu bilmirəm. Üçüncü daşı mən buradan da göstərim sizə. Anı. Bax, orada təpədə haradasa bir yerdə olmalıdır. Bax, bu təpədədir, bax, üçüncü daş. Ora necə çıxım? Bax, ora necə çıxım? Sual odur. Qəribədir. Ya, o bir tərəf idi o. Ya, mən çaşbaş qaldım. Burada... Olmuşuq. Canımızı doldurur elə bu. Hə, doldurur. Qobidən canımızı doldursun. Nasıl can doldurmaq üçün elədim. Və xəritəyə baxmaq istəyirdim. Bu da nə zordur. Nəysə, gedək. Gedək, gedək, gedək. Hə, nə eləmək lazımdır? Burada nəsə var görmədiyim, hiss eləmədiyim. Bax, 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 bilsiz hardadır. Və görsəz daş oradadır. Ora necə keçə bilərəm? O tərəfindən, mağara ilə. Mağara da o tərəfindən gedir. Bu, yəqin ki... Ya, bu, buna vurmağım heç bir şey əhəmiyyət kəsb eləmir. Buralardan haradansa bəlkə yer var keçməyə ora. Burada olmuşuq. Burada maraqlı heç nə yoxdur. Burada sadəcə... Burada heç nə. Burada bir dənə ölü adamın üstündə nəsə götürdü, ipsə. Aşağı düşə bilmirik. Mavi daş otey aşağıda oradadır. Aşağı düşmək üçün harayla getməliyi onu da bilmirəm.
Burada olmuşam. Burada olmuşam ama yani tezden olmamıştım evvel. Ne uçtu ne uçtu. Bize aşağı lazımdı bak bura. Ora aşağı gitmek için hardansa keçid olmalıydı yəqin ki gizlin. Axiyar bilmirsən hardan keçmək lazımdır. Elə də rahat yer deyil elə. Rahat olmağına rahat deyil. Sən bizə yer göstər ki biz hardan keçək. Dədə baba torpaqların deyil sənin bura. Nə maraqlı bu nə daşlardı belə. Nəysə qəribədir, çox qəribədir. Heç bir fikrim yoxdur da, yəni mən buradan hara getməliyəm. Bilmirəm aşağıdan mı gedeyim, bilmirəm buradan mı gedeyim. Aşağıdan onsuz da haradan gedəcəm, belə böyük-böyük danışıram. Düşməliyəm məncə əvvəlki aşağı yerə. O tərəflərə. O tərəflərdən getməliyəm. O tərəfə mən necə düşmüşdüm? Təzdən qurub-qurub qayıtmalıyam. Buradan. Buradan düşdüm. Bir yanda qurub-qurub düşmək olur. Yoxsa buradan kullanmaq olur. Yox, heyf, heyf olmur. Olsaydı bir işimizi nə qədər masanlaşdırmışdıq bilsəydik. Bilsəydik. Kaş, aha. Burada dedim bəlkə mağara yeri falan var. Girib içərdən aşağıdan çıxasan. Buralardan yol yoxdur. Buralardan da yol yoxdur. Məcbur buradan təzdən qayıtmalıyıq. Məcbur, çünki başqa yol yoxdur. Yəni bayaqdan hər yeri dolanırıq. Aşağıya gedən yol yoxdur. Aşağıya gedən yol yəqin buralarda nəyisə qaçıtmışıq. Burada sol sağ var. Sağda heç nə yoxdur, sol var. Burada nəyisə qaçıtmışıq 100%. Əminliklə deyə bilərəm. Ola bilər ki, biz bir şeyə fokuslanmışıq, o birisi şeyi gözdən qaçıtmışıq. Bu qapı onsuz da 100% o tərəfdən açılmalıdır, o məlum məsələ. Burada nə lazımdırsa hər şeyi götürdük. Ha? Düzdür. Nə lazımdırsa hər şeyi götürdük. Burdan bizə bir dənə kölək lazım olacaq, o da birazdan. Mənə elə gəlir ki, biz burada başqa şeyə fokuslandıq deyə burada hər şeyə baxmadıq. Mən burada küləyə fokuslanmışdım ki, küləyi necə götürə bilərəm burdan. Və yəqin ki, ona görə də gözdən qaçıtmışam. Sadə səhvlər. Hə? Düzdür mü? Düzmü tapdım? Görürsünüz bu insan. Bu insan bacarır ey düşünməyi. Məntiqli. Kaş vaxtında biləydim məntiqli düşünməyi. İndi bilis saralardaydım. Baxın, bu daşı götürürük. Daşı aparıq, buradan qapını açırıq. Demiş sizə qapı o birisi tərəfdən açılmalı. Buradan bizə nə hücum eləyəcək? Hələ ki, heç nə. Bunu bura qoyuruq. Bunu qaldırırıq. Daşı göt... Dedim də sizə bizə nəsə hücum eləyəcək burada. Evet, adi çubuşlar. Üçüncü səviyyə. Və salam. Runik Lütuf. Runik Lütuf. Gedək. Bizə Runik Lütuf dəqiqə lazım deyil. Bizə bu daşı bura qoymaq lazımdır. Daşı ora qoyuruq, körpünü qururuq. Aha. Aha, nə gözəl. Uyda, güclüsü də gəldi. Lağa qoydum, o birisi gəldi. Bak, ki, verin. Bir dənə də belə. Yox, güclüsü deyilmiş. Üçüncü səviyyəymiş, indi gördüm. Öləndən sonra gördüm. Tahammül sembolü. Elə bu, elə bilirdim, onlar daha güclüdürlər. Oğul, mən də elə bilirdim, onlar daha güclüdürlər. Özümü hazırlamışdım, o da Nito. Vur görüm körpünü aç. Yuxarıda körpü açılacaq dedim də. Dedim də. Bu oyunu mən çıtlayıram. Götür. Buradan qaçırıq bu tərəfə. Atırıq bunun içinə. Bunun bu tərəfdən çıxışı var.
Bunu da o tarafa parmalıyıq. Götürürük buradan. Yer eləyirik, gedirik. Bu tərəfə açırıq qapını. Keyif olur burada da ancaq sandıq ola, bəs salam. Deyirəm, yox, sandıq deyil. Bu bir, bu iki. So, elə bu. Elə bu. Mən də dedim sandıqdan zatdan olacaq ağzı bir dənə. Aa, dedim də, hərləndik, fırlandıq, buradan çıxdıq. Qəşək. Nəhayət üçüncünü də açdıq, götürdük. Kral çox yaşa. O zırhın özelliği nədir? Dvəblita ətrafında böyük əfsanələr gedir. Onu dəqiq bir məlumat almaq olmur, amma... Очень полезная вещь для короля, которого не любил народ. Но от него осталась только оскверненная страна. Вот почему нельзя доверять лиге. Есть! Кащай, зор. Neyse, deyir o zireh hakkında qeyri-adi olan nədir? Deyir, ən gözəl qorumanı verir. Oo, nə gündə də alaq buralar. Oh, qapı. Qapı yox, taxta şkaf. Gəl görüm, aç görüm, nə var burada? Oğul, bax, burada yenə hekayə var. Star kadr, wow. Nə qədər məlləri var imiş. Hə, düzdür. 6, 7, 8. 4 dənə yayla atmaq olar. İki gözü var idi. Thor onun qollarını kəsib. Thor onu da həmişə elə pox yiyir. Thor onu da həmişə hamının ağzına bəhməz oynayır. Eləyir. Oynayır nədir la? Eləyir. Öykəkləndi qəşək. Aç görüm. Yeni tapına. Star kadr. 8 qollu 4 qılınçlı savuran bir dev. Aa, nəhəng idi bu? 8 qollu 4 qılıncdı. Thor da onu doğrayana qədər 4 ya 8 dənə qolu var idi. Tanrılar niyə toplanı ona saldırmış ki? Nəysə, tanrılar onsuz da divlərə qarşı nəsə... Oh, bunu da Destani Efsun. Sürəli donvaya dağlama kazanın hızını 7% artırır. Qəşəng bir şeydir, amma qoymağa yerimiz yoxdur. Və daha yaxşı şeylərimiz var. Efsunlarımız. Aha. Deyir, Thor niyə hücum edib ki, divə? Çünki Thor... Nəysə də, Thor'a yaxşı bir söz deyərdim, amma sövmək olmaz. Oh, burada nəsə var. Thor konkret bekardı. Eşdisən? Yox, nə eşdisən oğul? Kimsə inildir və səslər var nəsə. Oh! Oh! Sən nəsən belə? Gözdə, mən qılınclarım... Oy, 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 gözdə, gözdə. Mən toparlaya bilmədim axı özüm ələk. Gözdə. Ayda, mən bütün güzləri niyə bastım, şiddətdim. Oha, oha! Aha! Qorumanı tutmalıydım, vaxtında tutmadım. Aha, bu... Bu iki kruq vurur deməli bunu. Gəlin birinci bunları döşəyək bunlara. Oh, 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 oh! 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 Buna bax, Bir dənə də... Aha, aha, siz ardan çıxdın. Buna, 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 buna. Sundura bax, Birini də qoymur, Adı göz kimi üçünü dördünü qoyur. Oy, mən nəzir etdirəm. Bu mənim zirəhimi ortadan iki bölər. Partlamağa qoyma, həbsə. Ey, buna bax, qan izi. Bu nədir? Ender kılıç kabzası tobzu, ölümcü yazan kabzaları, başarılı bir öldürüşdə sağlıq artışı. Dur. Dur. Məndəki hamısından yaxşıdır bir də, qızı gücləndirmişəm. Bu nədir? Qan izləri. Nəsə burada kimdirsə onda qanlı qanlı. Burada nə var? Heç nə. Buna bax, kimsə var burada gizlənib. Təzə qan izləridir çünki. Za tronom есть проход.
Aha, bunun arkasında keçid var. Gizlin keçid. Elbette. Zal без потайного хода. Gizlin keçid olan bir otaqsız yer mi olar? Tron zalı. Taxt zalı. Taxt zalarında həmişə gizlin keçidlər olur da, yəni məlum məsələ. Və burada kimsə ölüb. Ha, cücələrin kralı. 100% odur, cücələrin kralı. Matsagnir. Dirilib eləyər birdən. Yox, çürüyüb, bu hara dirilir. Nə götürsən, onun üstünü? Nə götürdün, hə? Xiyar, nə götürdün onun üstündən? Brock və Sindrin dükanına dön. Mutlaq fədakarlıq, masum çağlıqları. Nəsə üstündən material götürdü. Aa, Matsagnir cücələrin kralı. Bu boyda kral ol, gəl gör, belə düşük öl. Prosta taxtın doğradılar. Bir dənə orada, bir dənə burada sürünə-sürünə gəldi, burada öldü. Pisə, bu qədər. Oğul. Xəritədir, xəzinə xəritəsi. Ha? Maraqlıdır, bunu qeyd eləyəm gerək. Nədir bu? Bir kralın son sözləri. Məncə bunu oxuyaq. Dayandırmayacağım, mənə də maraqlı gəldi. 280.000 pulum var ya. Hayat işığım sönüb gedərkən başarısızlığımın yüzümə vurulması nə acı. Tanrılar yuxumda bana gəldilər və babamın Nifilheimdə yaptıqlarının hesabını sordular. Halkım, güvəndə tutmaqla sorumlu olduğum insanlar. Hər gecə onları türlü yaratdıqların parçaladığını görüyorum. Onları yalnızca ben koruya bilirim və bunun tək yolu da Dvagradikr inşa etmək. Bula bildiyim bütün ölümcül yaratıqları ələ geçirdim və əfsanənin inşasına qoyuldum. İlk iki malzeme rüyalarında açıqca belli idi. Əjdərhanın öfkəsi və masumların çığlıqları. Əjdərhaları yakalarkən çox adam kaybetdi. Masumların çığlıqları isə hayal edə biləcəyimdən çox daha kötü idi. Hepsi halkımın iyiliyi için. Üçüncü malzemədə isə olduqca belirsizdir. Yalnızca mutlaq fədakarlıq diyorlardı. Bu lanet arayış sırasında ahlakdan vazgeçəmənin yeterli bir fədakarlıq olmasını umuyordum. Şimdi gereken şeyin kendimi fəda etmək olduğunu anlıyorum. Tıpkı babam gibi ben de aptallığım tekiyim. Ivaldi oğlu Motsognir. Aaa, Motsognir Ivaldi'nin oğludur. Biz isə Ivaldi'nin zirehini inşa eləyə bilərik, sonradan düzəldə bilərik. Tema nədir? Bu kral xalqını qorumaq üçün özünə güclü bir zireh düzəltmək istəyirdi. Həmən zirehi düzəltmək üçün 3 dənə detal lazım idi. Əjdərhanın əsəbi, öfkəsi və masumların çığlıqları. Masumların çığlıqları nədir bilmirəm, bir də o lazım idi. Obşun birincini tapdı, ikincini tapdı, üçüncü də adı mutlaq fədakarlıq idi. Mən də fikirləşdim ki, lanet arayış sırasında ahlakdan vazgeçmənin yeterli bir fədakarlıq olmasını umuyordum. Ümid edirdim ki, ağıldan keçsəm kifayət qədər olar da, yəni fədakarlıq. O da sən demə, indi başa düşdüm ki, kəndimi fəda eləməliydim, yəni özüm ölməliydim ki, o üçüncü materialı əldə edeyim. Və öldü deyə üçüncü material hal-hazırda üstündə idi, götürdük. Yəni buna qismət olmadı zirey, amma zato bizə qismət olacaq zirey. Çünki hər üç materialı biz əldə elədi ölümündən sonra. İndi bir dənə sual. Hansı xiyar buna dedi ki, o zireyi geyinsən, sənə xalqın qorunacaqdır. Zireyi geyinsən, ancaq sən qorunacaqsın, ifsə. Onun götürdüyün yəqin 3 dənə əfsanəvi materialdır elə, Brock dediyi. Deyir, onca deyə bilərəm ki, indiyənə kimi gözüm bunun qədər qəribə bir şey görməmişdi. Mimir deyir. Aha. Bu nədir? Yaxşı bir şey oxşayır. Prometheus'un alevi. Göstər görün bu nədir? Bu bizdəki bu da. Qəşən bir şeydir. Bu nədir? Alan. Uy da, nə zor şeydir. Bəsə bizdəki daha yaxşıdır. 49 saniyə dolu, bu 82. Bu vəbşə mənasızdır. Звучит как полный бред. Но это легенда. Buna bax. İlanı bu yaxınlardan görmüşdünüz, buna baxın. Oo, nə boydadır bu? Hər dəfə təəccüblənirəm bunun razmerinə. Deyəm biz burdan ara gedək. Burdan belə getdik. Burdan da aşağı. Hə, düzmü gedirəm? Ya qayıdıram gəldiyim yerə.
Yox, düz gedirəm. Hə, nah düz gedirəm. Bax, nah düz gedirəm. Ey. Buradan yuxarı davam eləmək lazımdır. Buradan da Dion başa düşmədim. Hə də yox, hə də düzdür yuxarı. Buradan hoppa. Ümid edirəm qısa yoldur buralar. Buna qapı da la. Kef ola əjdaha fikrini dəyişə çıxa gələ. Ki davay dalaş mənlə. Oh. Oh. Sandıq. Sandıq. İçinə bəhməzə. Aha. Daş şey görürəm burada. Bozduq. Külək yeri. Burada da külək yeri görürəm. Yaxşı. Bəs üçüncü hardadır? Ümumiyyətlə baxaq görəm nə eləyir. Aha. Bu nə qarır? Aha, başa düşdüm. Başa düşdüm. Nə qəşətdir küləklər, fikir verin. Qayıtdı bura. Yox, qayıtmadı. Bu bura qayıdır sırası. Mən onu bura qaytarmalıyam. Yaxşı, bu bir. Burada iki. Üçüncüsü yoxdursa, yəqin ki, ikisi birindədir. Ya yox. Hı-hı, başa düşdüm temanı. Bu da 3. İyi və salam. Bu qədəm asan. Nə verdin bizə? Əsəbi gücləndirən? Qəşək. Qəşək. İndi də əsəbi sona qədər artıra bildik. Всё, nadir şeylərdən biridir. Nailiyyətlərdən biridir. Всё, elə bu. Atçartdı, çox yox. Gnom slepo verel v legendu i iskal eyo, ne shchitayis posledstviyami. Cücə əfsanəyə inanırdı deyə ona görə də axırda öldü. Cücə əfsanəyə inanırdı deyə öldü. Gəlin belə eləyək. Bunu qeyd eləyək. Çünki burada bu var. Bundan dalaşmaq şansımız nə qədəmdir döymək şansımız. Əh, döyə bilərik. Aha. Bir dənə belə. Bir dənə də belə. Deyəni, bu niyə axıra qədər? Oh, 3 dənə. 3 dənə. Çox olmadı sizdə. Buna bax. Bir udara canım hansını apardı. Gəlin bunları bir-bir döyək. Belə xeyri yoxdur bunların. Bunları bir-bir ancaq. Bunda belə. Bu bir. Bu iki. Bunları bir-birindən ayırmaq lazımdır ki, döyə bilək bunları tək-tək. Aha. Aha. Burada can varmı? Can zad yoxdur burada. Bunları ikisinə də vuracaqmı bu? Qəşək, biri öldü. Sonuncu qaldı. Yox, gücləşmişik. Əvvəl bunları öldürə bilmirdik. Bunlar 2 nəfər, 3 nəfər olanda. Oh, Mimir belə təəccübləndi. Qəşək. Mimir belə bizi təriflədi. Mimir onsuz da həmişə tərifləyir bizi. Məncə, Mimirin həyatında ən əyləncəli macəralardır yaşadıq indi. Diyarların saf özü. Bu bizsiz nətər? Bir güclüsü var bu adi diyarların tozu. Bir də saf özü. O daha nadirdir. Burada nəsə daşlar tərpənir. Nəsə, qaydaq. Cücələrin yanında keçid var idi görəsən. Oradan qaydaq yoxsa... Yəni, cücələrin yanından keçidlardaydı. Cücənin yanına qaydaq. Sindirinin yanına. Böyük ihtimal deyəcək ki... Deyəm, vabşi önəmi var hara qayıtmalıyıq. Gözdə. Gözdə. Hədəflər. İkinci hədəflər. Cücələr. Kral çox yaşa.
avare ruhlar, zaman hər şeyin ilacı, Fafnirin deposuna dör. Aa, Fafnirin deposundakı ruha oğlunun nasıl öldüyünü anlat. Ayda, biz bunu eləmədik. Biz Fafnirin deposunda yadınızdadır bir tane ruh vardı. Ayda, biz gedib ona demədik oğlu nətər ölüb. Gedib onu demək lazımdır. Əfsanəvi bir şey verəcək bizə. Dastani efsun verəcəkdir. O önəmli bir şeydir, yaxşı bir şeydir. Gəlin belə eləyək. Gəlin Fafnirin deposuna gedək birinci, sonra cücələrin yanına gedərik. Hani Fafnirin deposu? Bunu qoy. Mən bilən oradan o daşlardan birini belə açmışdıq orada Fafnirin deposuna. Elə olsa yaxşı olar ki oradan rahat yaxın. Fafnirin deposu hanı? Dedim də buradadır. Bax burada bax. Fafnirin deposunun girişi. Gedə bir dənə Fafnirin deposuna. Gedə bir dənə əfsanə dastanı efsunumuzu götürək oradan. Necə də gözdən qaçıb fikir verməmişəm ona. Ona. Он верит, что великаны способны изменить предначертанное. Ha, Odin niyə Jotunheimə getmək istəyir? Jotunheimə inanır ki, Odin inanır ki, nəhənglər Ragnarokun qarşısını ala bilər ya da ki, dəyişə bilər istiqamətini. Onların bildiklerini, gördüklerini bilmək istəyir Odin. О скольких бед бы удалось избежать, не будь его ненасытное любопытство сильнее его мудрости. Bizə Odin'i göstərməyiblər indiyənə kimi. Mənə çox maraqlıdır dedi. Как-нибудь расскажу, за что его прозвали владыкой висельников. Bilirsiniz də Odin'in adlarından biri, Odin'in çox adı var. Adlarından biri asılmışlar kralı. Hökmdarı. Aha, bunların əsas filialı belə deyim də, bu cüzələr postunun əsas filialı məbədin içindədir. Məbədin içinə qayıtmalıyıq deyir. Amma məbədin içinə qayıtmamışdan əvvəl gedək bir dənə o ruha deyək, oğlu nətər ölüb. Bu da 250 metr o tərəfdədir. Gedək deyək, dastani efsunumuzu götürə, ayda burada da rəqiblər var. Bunları döyməsəm olmaz. Yaxşı. Oh, bunlar güzləşib. Səviyyəsi artıb biz gedəndən. Bunlar 3-4 idi, indi 6 olublar. 6-5, nə bax. Əskər bunu balta ilə deyil. Bunlar alovdandı. Məntiqi olar ki, bunlar balta ilə deyil. Elə. Hə, məncə daha tez ölürlər, ha. Yoxsa yox. Ya, yox. Neysə, hər halda nədirsə elədik də bunu balta ilə öldürdük. Ürəyim belə istədi bu qədər. Gözdə giriş burdandır, o başa kimi getməliydik. Ümid edirəm daim bu şeyin içində də olmasın onlar. Rəqiblər. Aha, göydə nəsə uçur və Odinin gözüdür, kölgəsindən gördük. Qəşək, yaxşı ki qayıtdıq, boşuna qayıtmadıq də deməli. Düzdür, hər halda boşuna qayıtmadıq, amma azından bir dənə qarğanı da öldürdük. Şu. Deməli bu yazı çıxıb, sadəcə mənim başım necə oyuna qarışıb ki, mən bunu görməmişəm burada geri. Nə gəlmisiniz bura yenə başqaraba? Oğlunu tapdıq. Və o onu da öldürüblər, xəyanət ediblər. Və onun gündəliyini gördük. Sən oğlun peşman idi sən öldürdüyünə görə. Və mənə nə faydası dəydi? Necə öldü bəs? Döyüşdə? Onun yanında 4 dənə başsız cəsəd var idi. Vandrid'in qılıncı. Məndən öyrənib bunu. Vandrid'in qılıncı həmişə iti idi. Мне легче от мысли, что сейчас он в Вальхалле. Aha, döyüşdə ölüb deyə Valhalla'da olacaq deyib. Və bizə nə verdi? Əfsanəvi Tirin parçası, Dəstani Efsun, tüm statistiklərə bonus. Этот вор недостоин душевного покоя. Ну и пусть. Diana, dayan. Bu nədir? Bu heç budur. Ölümcül can kabzanları bizdəki daha yaxşıdır. Bizə çox qəşəng bir şey verdi. Bax, əslində yer yoxdur qoymaq onu, amma sizə göstərəcəm bunu bu dəqiqə mən. İndi bizdəki budur. Dış diyarın gözü, hə? Dış diyarın gözü. Bax buna baxın, bütün a. Captain statistiklərə bonus verir. Məndəki daha güclüdür. Küdrətin pulu. Bir dənə fikir verin, nə qədər sarı əşyalarımız var. Prosta bu iki dənəsinin işarəsi yoxdur nəsə. Fikir verin.
Hə, bunlar çünki hər şey statistikələr ancaq plus verir, pisə başqa heç nə vermir. Bəzilərinin xüsusi özəl effekti olur. Hə, deyir, anana çox oxşuyursan. Niyə bunu dedi, soruşasınız. Niyə dedi ki, anana çox oxşuyursan? Çünki Kratos dedi ki, şey deyil də, bu layiq deyildi ruhu sakitləşməyə, ruhu dincəlməyə. Çünki ruhu oradadırsa, deməli, ruhu nadinzdir də. O da dedi ki, yox, deyir, pis də olsa, nə də olsa, hər halda layiqdir də, yəni, bilməyən söhbəti və bu dünyadan rahat köçməyə. Atası da oğluna görə şad oldu ki, oğlum Valhalla'da da azından. Deyir, piçin yekəsiydi, indi piç nədir, türkçə söhüşdü bilirəm, amma bilmirəm nə deməkdir. Deyir, piçin yekəsi olsa da oğlum idi, mənim oğlum. Yox, pis deyil, pis deyil. Gedək. Gedək. Buradan darvazadan məbədə. Çünki məbəddə görüşək dedi. Əfsanəvi məlzəmələri buldunuz, inanılmaz. Nəysə, düzələr biz əfsanəvi zirək düzəldəcək bu dəqiqə. Gedək ona bura. Gözlə, gözlə, gözlə. Yox, ora yox. Bura. Aha, indi Mimir başlayacaq yenə Odin haqqında danışmağa. Mən belə başa düşdüm. Odin niyə asılmışlar tanrısıdır? Это просто скромное свидетельство того, насколько у Одина пытливый ум. Он как-то был мёртв 9 дней, повесился на ветке Игдрасиля, проколол себе бок собственным копьём и истёк кровью в колодец судьбы. Он бродил по царству мёртвых и выпытывал у мирового древа его тайны, пока не достал древа настолько, что был послан обратно в мир живых. Говорю же, чокнутый. А, Один дер башы харабдır. Deyərə Odin xiyarı bir dəfən getdi, 9 gün ölü qaldı, nə tər öldü. Getdi, özünü bu dünya ağacından astı, öz böyrünü də deşdi, böyrəyini, öz nizəsinlə deşdi, qanı da başladı axmağa, taliyyələr quyusuna, bilmirəm nədir. Və ölülər dünyasında ağacın yanına getdi Odin və başladı ağacı sorğu-sual eləməyə, bəli, bu dünyada belə şey də olur. Başladı ağacı sorğu-sual eləməyə və onun sirrlərini öyrənməyə. Ağac da axırda bezdi bunu insanların dünyasına qaytardı, yaşayanların dünyasına. Hə, əfsanəvi zirəhimi verin, amıqlar. Çox qəribə əşyalar tapdıq, deyir. Deyir, siz bu belə mənasız şeydən necə cəldəsiz? Deyən, bizə söyledi bu. Aresin ateşi, ağır runik saldırı. Oh, Aresin ateşi. Ateşli bir dalga döndürən çarpınma saldırısı. Aresin ateşi. Hoppa. Fikir verin. Qılınclara aid nə varsa. Şeydir, Yunan mifologiyasından da. Tartar ölülər dünyasıdır. Dediyim kimi labirintdir, son olmayan. Ares müharibə tanrısıydı. Kratosun ilk sahibi deyək. Kratosa qılıncları, bu həmən əlində tutduğu qılıncları o veribdi vaxtı ilə, sonra da o aldı. Prometheus, bilirsiniz kimdir Prometheus? Səhv deyirəmsə, rəylərdə düzəldim məni. Böyrəyini yox. İnsanlara alova apardığına görə Zevs onu dar, ağaca bağlayır, qayaya. Dünyada ən hündür qayaya və həmən qayada... Hər gün qartal, səhv eləmirəmsə, ya quzğun gəlir onun qara ciyərini yiyir, sonra da uçur gedir. Gecə ərzində də qara ciyər təzdən bərpa olunurdu və sərsi yenə quş gəlir yiyirdi. Hiperion çarpışı isə Hiperion. Hiperionu yadımda sala bilmirəm. Amma indi fikir verin baltaya. Njöldrün borası, buz trolü, beyaz ayı, ayı kadimi, Utqard, Hel... Mən burada nə var? Ivaldi, Tazi. Bu arada Ivaldi'nin örsünü istifadə edir bir dəqiqə. Qəşək şeydir. Nə bilim, Tazi, Helheim, Uzun Lütfü, Bıçaqlar Nehri. Nəsə, tema nədir? Şimal temalardır. Kral çox yaşa, cücə tamamlandı. Cücə yox. Cücələrin iyiliyi. Sən yenə nəsə lazımdır? Yox. Yaş ki, barışdıq. Yəni, mən... Brokun kraliyyət cücə göyüş plakası. Ooo, nə zor şeydir bu. Fikir verin, qüvvət azaldır.
Aa, üzr istədi Sindri, Sindri'dən hərəkətinə görə. Sindri'nin kraliyyət cücə görüş plakası, Brokun, hərəsinin ayrı-ayrı şeylər var ki, verin. Əslində qəşək görünür abi, bir siz geyimi olar, sadəcə Runik'i azaldır. Runik də bizim iki şeydir, qoşa qılıncımız. Bunu da vidi zordu, amma bu... İtodur da. Aa, full setdir. Sən öl full seti şeylədilər. Mən bunları istəyirəm. Ivaldinin bu yox deyən. Hansıydı mən istədiyim? Mən bunları istəyirəm, bax. Düzdür, candan azaldır. Amma bir dənə siz fikir verin, Runik'i necə qaldırır. Və bunu qaldırsan... Top baba şey olar. Səviyyəsini qaldırsan. Məncə canı da bərpa eləmək olar, daşlarla, zadla. Bu da pis deyil, abi, bax. Ivaldinin ölümcül sis savaş kəməri. Əslində bu daha yaxşıdır. Fikir verin. Bunda minus daha çoxdur. Bunda minus azdır. Runik çoxaldı prosta burada. Neyse, neyse, ikisindən birini eləyərik də bunun. Sadəcə bura onları eləmək üçün bizə lazımdır. Nə? Bizə lazımdır şey dünyasına getmək. Alov dünyasına. Alov dünyasına isə yəqin ki növbəti bölümdə gedəcəyik. Trigenta Septum kanalında baxırdınız. Cücələrin iyiliyini tamamlayırdıq. İyiliyini. Tamamladıq, bizə güya zireh verəsiydilər, amma amıqlar bizə sadəcə zirehin reseptini verdilər. Və deyəsən onu cəldə bilirəm ya, yoxsa pulsuz cəld edim onu, gözləyin. Bir dən gözləyin, sağolaşmaq gözləyər. Aa! Aa, oğraşdığa bax, ikisindən birini ancaq götürə bilərəm. Ya bunu, ya onu. Bu Runik'i azaldı, də gözləyin, sağolaşmadan fasilə eləyək, gözləyin. Biz bu zirehi pulsuz demək olar ki, düzəldə bilərik. Bu öfkə qazanın hızını 10% artırır. Bir runik saldırı kullandığında düşmən saldırılanda hasar almayı önləyən koruyucu bariyer qazandıran. Yaxşı, gəlin Sindrinin paltarını düzəldək. Məncə Sindrinki daha qəşəngdir. Qüvvətlə canı azaldır, buna qarır. Bu canla şansı, dolum sürəsini və runiki azaldır. Zato savunma ilə qüvvəti verir. Biz ən çox qırmızı qılıncları işlədirik deyə Sindrinkini düzəldək. Kapat. Gəlin elə belə düzəldək, qoyaq. Bizdən heç nə getmir. Göyüşü düzəltdik, bilik qaldı. Sindirinin setini yığıq biz. Sindir demə, hə. Çox qəşəng daha. Gözlə, gözlə. Bel zırhı, sindir. Canımızı konkret azaldır bunu biz full dəyişsə, geyinsə əynimizə. Amma zato vidi fasonu qəşəngdir. Gəlin bir dənə bunu mən sizə göstərim necə görünür adam. Full bunda. Mən prosta bunu... Uff! Sindrin dizaynıdır bu. Özdə yaşıl rəngdədir ya. Bilsəydim şey Brokunkini götürərdim. Nəysə, yox. Amma bu da zordur. Bir dənə siz bu gözəlliyə baxın. Uff! Parametrlərim nədir? Runik qüvvət azaldı. Savunma canım az oldu. Hə, başa düşdüm. Amma zordur. Bir dənə bu vidfasona baxın. Uff, kayfdir. Bəlkə bunu geyin episoda ki. Yoxsa yox. Əslində hərəsində 3 dənə yeri var. Bunu siz nə eləmək olar? Hələ keyfiyyətini də qaldırsaq bunun. Uff, sizə deyirəm mən. Daşları doldursaq görəsən nə olar? Bir dənə daşları dolduraq. Bunu geyinmişəm bizə. Əvvəlki zirəkdədir bu. Ona görə çıxartmaq olmaz. Belə başa düşürəm ki, bərpa eləyə bilər. Oo, va fikir verin, plus 6, plus 10. Diyan. Mən çox yaxşı ağlıma bir şey gəldi. Bura tir. Bura bu. Bu üçüncüyə nədir? Küdürət bulu. Runiklə canı artırır. Bizə lazımdır qüvvəti bərpa eləyən. Hə? Savunma. Qüvvətlə dolum sürəsi. Dolum sürəsini rədd elə. Bunu taxmışıq. Andvarinin ruhudur. Bunu yaxşı taxdıq təzdən. Deyən, uyda, nə qədər şey doldura bilirik gözdə. Deyəsən, elə bu zirəklə davam eləcəyik. Savunma, deyən, qüvvət, canla runik. Bu lazımdır bizə. Bunu qoyduq. Bir dənə bu nədir? Elemental işarəsi. Runik, uff. Vanaheimin kalbi. Bunu da qoy geçsin. Bu nədir? Diyarın mükəmməl mühürü. Şansı artırır. Bu lazımdır bizə.
Savunma artırır. Sebat. Qüvvətlə dolum sürəti. Bununla qoşaq. Bu da lazımdır. Düzdür, bənövşəyidir, amma bizə lazım olan parametri yaxşılaşdırır. Başqa. Diyaranın mükəmməl gözü. Qüvvət, qüdrətin pulu. Bunu da qoşağın. Sonra elementlərin işarəsi runikaz artırır. Qoşaq. Diyararın mühürü. Şans lazım deyil bizə. Mükəmməl gözü savunmanı artırır. Qüvvətlə dolumu artırır. Savunmanı da artırsaq, əslində canı kompensasiya eləmiş olarıq. Amma canı artıran ciddi bir şey görsək. Bir dənə baxaq. Əslində təkcə can məsələsi deyil. Məsələn, canla şansı artırır bu. Şansla dolum sürəsi canı artırır. Savunma ilə runika artırır. Midgardın qalibi qüvvəti artırır. Bəlkə bunu taxaq. Savunma yoxsa bu? 11 savunma, 7 savunma. Burada prosto 10 tahammül sembolü, təfəkkür sembolü. Təfəkkür universiteti. Bilmirəm niyə dedim bunu. Prosto ağlımdan keçdi elədim. Silahı mühürü. Gəlin bunu da qoşaq. Qoşaq. Çox əfsanəvi bir geyinmişik bu dəqiqə. Fikir verin. Kayfdir. Gözdə görmə. Gözdə. Mən bunu gücləndirmək istəyirəm. Diyarın az qardın çeliyi. Uf, bunu qaldırmaq üçün əfsanəvi az qardın çeliyi lazımdır. O da ancaq valkirlərdən düşür. Mən isə daha güclü zirəhi yaxşılaşdırmaq istəyirəm. Nəysə. Bölümü burada bitirirəm. İkinci dəfə də bitirirəm. Növbəti videolarda görüşənə dək cücələrin iyiliyini tamamladıq. Görək növbəti bölümlərdə yəqin ki alovlar dünyasına gedirik. Növbəti videolarda görüşənə dək.